İnflasyon da tertip edildi. Vatandaş araştırmasında da onun geniş üslublarda edilir, okuyor. Bizim ifaçılar da açığı diyor size. Bunlar da bir bazı yeni üslubda. Mesela mahnılar verin. Mesela bakın neler baş verir. Bir yuhudur hiç bilmem nece yazın. Bu yuhunun sebepsidir yazın. Kon sen iste her şey çok güzel olur. Sen iste elbet bir yol bulunur. Bir daha görüşmeliyiz. Sevdanın apar apar gidersen hayalimde hatırın kalır. Bəlkə də mən Göhər Həsənzadədə günah var ki, bu günləri mən Mübariz Tağıyevi də, Yalçın Rzazadəni də, Flora xanımı da və digər bizim böyük sənətkarlarımızı şərait yaradıb. O cür mahnılarla gənc tamaşaçılarımıza, bizim gənclərimizə onlar təqdim edə bilməmişim. Məsələn, Ajda Pekar bir dənə bunu öz üçün götürüb, öz üslubu kimi götürüb. Eyni mahnıları oxuyur, ildə əli yeni aranjımanla, kliplər də çəkdiyi yenini göstərir. Başqa müğənnilərdən, hərə özünə görə tapır da, hərə öz paltarını yerə inir. Əcdəb Pekan o cürü görür özünü, Sezen Aksu başqa cürü görür özünü, Nilgül başqa cürü görür. Bir aranjmanla düzdür, aranjman müasir olanda manu da biraz, yəni bugünə insanlar disk stilində oynayırlar, bana o ifa eləyirlər və qulaq asırlar, ona Amerika orada musiqi yadına çıxır, deyir ki, bu müasirdir. Amma yenə də deyirəm, yaxşı mağını, yaxşı melodiya həmişə gözəl bir öz yerini tapacaq. O heç yavaq qocalmır, heç yavaq itmir. Nə qədər sərt olsa dağlar, qayalara çırpınıb, geri dönər yolları kəsib bir intizar. Sənsiz qalan sevgim bir ümit dilər. Dodağımda bahar sızı, deli duru külək ollam, külək ollam, külək ollam. Eşkinizle andımızla, bir çırpınan ürək ollam, ürək ollam. Bəstəkarlar fikirlərini söylədilər, amma ortada bir həqiqət də var. O da bu üçlüyün səhnədəki uğurları. Hər üçümüzün ifa etdiyi hər bir mahnı bugünkü günü sənət əsəridir. 10 ildən sonra, 15 ildən sonra bu artıq çönəcək, bilsin nədir. İndiki deyirlər, klasik nə bilim nədir. Bəli, bəli, klasik bu mahnılar qalacaq qızıl fondda. Bir ifa kimi, bir dərslik kimi. Mən bunu 100% deyirəm. Yəni, əminlik də deyirəm. Sənsizlikdən naxoş kimi, səni səni axtarıram. Bildim səndə oldun sinədə, heç demə qar yağarmış sənədə. Aldandım, aldandım mən yenə də. Yenə də, yenə də, yenə səhnədəyəm.